Avropa İttifaqı Xarici İşlər Nazirləri Şurasının bugün keçirilən iclasında Avropa Sülh Fondundan Ermənistana 10 milyon avro yardım ayrılması ilə bağlı qərar qəbul edilib. Bu barədə Avropa İttifaqı Şurası məlumat yayıb. Şura Ermənistana Avropa Sülh Fondundan 10 milyon avro yardım ayrılması barədə paketi təsdiqləyib. Ermənistanın dəstək üçün göstərilən yardımın məqsədi Ermənistan silahlı qüvvələrinin maddi texniki imkanlarını artırmaq və böhran və fövqəladə vəziyyətlərdə mülki əhalinin müdafiəsinin yaxşılaşdırılmasına töhfə verməkdir.